Sərdar bəy, gəlin onda o zaman Ukrayna-Rusiya cəbhəsinə. Ukrayna artıq bir xeyli irəliləyib. Bunun əsas səbəbi nədir də? Bilirsiniz, birdən dəfələrlə demişdik ki, Avropa və Amerika Ukrayna əvvəl etdiyi uzaq mənzilli silahları vermir, xüsusən F-16-ların vermirdi, başqa ciddi silahlar vermirdi. Digər tərəfdən, bundan əvvəl verdiyi silahlarla da bağlı embargo qoymuşdu ki, Rusiyanın ərazisində istifadə edə bilməzsən. Hətta İngiltərədə və s. deyir ki, biz verdiyimiz silahlar. Amma bu Rusiya ki, Ukraynanın dərinliyinə doğru hərəkət elədi. Onda Avropa başa düşdü ki, bu Rusiya dayanan deyil. Yəni, Rusiya çirnişən bir şeydir. Onda Ukrayna icazə verdilər ki, ona verilmiş silahlardan Rusiyanın da dərinliyinə doğru, yəni Rusiya ərazisində müharibəni keçsin. Artıq müharibə Rusiya ərazisində keçibdir. Kurskda və Belqradda müəyyən əraziləri Ukrayna tutubdur. Hərçənd ki, Rusiya çalışdı ki, Ukrayna qoşunlarını vurub oradan çıxasın. Hətta Putin bir müşavirə çağırdı, ay nə bilim, net şəkildə qarşımıza məqsəd qoyuram ki, Ukrayna qoşunları çıxarılmalıdır, amma FSB-nin qüvvələrini məhv edib, Əhməd güc deyilən o Qadirovun bir dəstəsi var, ondan minlərlə əsir götürüb. Yəni, faktik olaraq Ukrayna Rusiya ərazisində, indiyə qədər Rusiyanın Ukraynasından apardığı hərəkətlərə uyğun hərəkətə aparır. Padalyak da bunu açıq kərtə dedi. Dedi, bu Rus elə bir xalq, dedi, elə bir dövlət ki, bunlar gücə tabidir. Bunlarla indiki vəziyyətdə biz danışığa geçsək, bunlar Ukraynanın suverenliyinin məhdudlaşmasını istəyəcəklər, müstəqilliyinin məhdudlaşmasını. Ona görə də biz də gələk müvafiq olaraq Rusiyanın ərazisinin müəyyən bir hissəsini tutaq ki, ondan sonra ən azı biz o tutduğumuz ərazilərdən imtina etməyə müqabilində Rusiyada bizim ərazimizdən imtina edəcək. İndiki halda Ukraynanın böyük üstünlüyü var, bu üstünlük davam edəcək. Digər bir məsələ Amerikada seçkilərlə bağlı idi ki, belə düşünülür ki, Trump gələcək, Trump dəfələrlə deyir ki, mən Ukraynayanı müdafiə eləməyəcəm, Rusiya ilə əlaqələr belə qurmaq lazımdır və s. və s. Ona görə də müəyyən mənada həm Ukraynada müəyyən rütüşünü yaranmışdı, həm Rusiyada bir həvəs yaranmışdı, həm Rusiyanın təsiri altında olan o satelitləri ki, var oradakı deməli, qüvvələr aktivləşməyə başladı Azərbaycandakı kimi. Və belə bir illüziya yarandı ki, hə, Rusiya əvvəlki gücünə qayıdır, amma Ukraynanın bu hərəkəti göstərdi ki, heç də o proqnoz, heç biri düzgün deyil. Mən əvvəlcədən burada demişəm, bir də təkrar eləmək istəyirəm, Rusiya-Ukrayna müharibəsi başlamamışdan qabaq demişdim ki, əgər Rusiya Ukraynaya hücum eləyəcəksə, burada uduzan tərəf Rusiya olacaq, parçalanacaq, məhv olacaq, bir dünya gücü kimi sıradan çıxacaqdır. O proses baş tutmayana qədər heç yer düşünməsin ki, güya ay Ukrayna məğlub oldu və s. və s. Hadisələr hələ ki, Ukraynanın xeyrinə davam edir, ola bilsin təzədən Rusiya hansısa bir aktivlik nümayiş elətsin və s. Ancaq bu müharibə əslində baxsan Rusiyanın o qanayan yarasının daha da genişləndirməsinə məqsəd gedir ki, daha çox hərbi qüvvə etsin, daha çox texnika etsin, daha çox nüfuzdan düşsün, müharibə Rusiyanın ərazisində, məsələn bu yaxınlarda Markovun bir daha doğrusu bir Rus şəhərisinin bir yazısına rast gəldim. Deyir ki, Rusiyada adamlar Putinə onların yiyəcəyinə təhlükəsizliyinin təminatı kimi baxırdılar. Amma bu Kurs və Belqrada Ukraynanın hücumu, yəni Rusiyanın ərazisində Ukraynanın hücumu göstərdi ki, necə ki, vaxtilə Hitler haqqında təsəvvürlər var idi. Eləcə də Putin haqqında bütün təsəvvürlər məhv oldu. İndi xalq çaşbaş qalıb ki, bəs bunların təhlükəsizliyini kim təmin edəcək? Hətta bu elitanın özündə də müəyyən çaşqınlıq xəbəri. Hətta Rus televiziyasının özündə də Krımın qaytarılmasını, Donetskin, Luqanskın qaytarılmasını açıq şəkildə ifadə edən adamlar var. Putinin yanlış bir siyasət apardığını deyənlər var. Rusiyanın bu müharibədə uduzacağını, ərazisinin parçalanacağını açıq şəkildə ifadə edənlər var. Hətta bəzi Rusiya ekspertlər nə vaxt Rusiya parçalanacaq ona qədər deyirlər. Məsələn, bu Qadirovun, bilirsiniz də, Çeçenistanın oynadığı rol. Uzun müddət Rusiyanın yeganə istinad elədiyi qüvvə bu Çeçenistandır. Amma bu Ukraynanın Rusiya ərazisindəki müharibəsində Çeçenlər görsənmirlər. Buradan da bir yenə bir Rusiya eksperti belə rəy yazıb ki, Rusiya parçalanacaq, bu zaman o kim kimi məsələsi meydana çıxacaq. Əslində baxsan Qadirov o qüvvələri ehtiyatda saxlayır ki, Rusiya parçalanan təqdirdə tutaq ki, o qüvvələrdən istifadə eləsin. Yəni, Rusiyada hakimiyyət dəyişmələrdən və yaxud o parçalanmada ərazilərin müəyyən edilməsindən və s. Yəni, Ruslar özləri artıq Rusiyanın parçalanmasını gündəmə çıxardılar, müzakirə edirlər. Düzdür, bu yaxınların məsələsi deyil, ola bilsin, heç parçalanmaz. Amma
Rusların özünün Rusiyanın parçalanması ilə bağlı diskusiya açması, Rusiyanın məğlub olmasını etiraf eləmələr, eləcə də işğal olunmuş ərazilərin Ukrayna qaytarmasının vacibliyini deməsi göstərir ki, Rusiyada ictimai rəy Rus dövlətinin, hakimiyyətinin apardığı siyasətin əleyhinə artıq işləməyə başlayıbdır. İndi orada Putinin bir atriyadı var, 10-15 dənə qoca qadındır, təqaüdçüdür, döşlərinə vırıblar Putinə, irəlinən Putinin atriyadı. Elə gülməli hərəkətlər eləyib, özünə hörmət eləyən dövlət belə adamları televiziyaya çıxardılar. Çıxardılar o qoca qadınlar, Amerika deyilər, sizə çar lazımdır Putin kimi, sizi prezidentlə yaxşı idarə eləmir, nə bilim, gəlib sizi məhv eləyər, Amerika sən get dur yerində. O qədər belə gülüç bir dövləti hədəfə alıblar ki, çünki bu da onu göstərir ki, rəsmi şəkildə Rusiyanın artıq özünü müdafiə eləmək, hərəkətinə az haqq qazandırmaq imkanları yox.